Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Gəlin bu günləri birlikdə qrupa göndərdiyim ibtidai sertifikasiya dəstək sınıf 9-un birlikdə izahına baxaq. İzahı keçməmişdən qabaq onu qeyd edim ki, bizim Müəllimlər Akademiyasında ibtidai sinif müəllimləri üçün həm MİQ, həm də sertifikasiya imtahanına hazırlaşanlar üçün ödənişli sentyabr qruplarımıza qeydiyyat davam edir. Siz də qrupa qoşularaq yararlana bilərsiniz. Qoşulmaq üçün 051 232 95 50 nömrəsinə WhatsApp'da yazaraq daha geniş şəkildə məlumat əldə edə bilərsiniz və qruplara qoşula bilərsiniz. Gəlin başlayaq birinci sualımızdan. Görək birinci sualda bizə nədən danışır? Birinci sualda da bizə deyir ki, burada deyir ki, katerin öz sürəti 32 km/saat, çayın axma sürəti 3 km/saatdır. Kater 4 saata çayın axırında nə qədər yol gedər? Bax, biz baxırıq ki, burada katerin də öz sürətini veriblər. Katerin öz sürəti 32-dir. Çayın da sürətini veriblər. Çayın da sürəti bərabərdir 3-ə və bizə axın ilə gediş lazımdır. Axın ilə gedəndə nə olurdu? Katerlə çayın sürətini toplamaq lazım idi. Dərsdə demişdim. Biz də baxırıq, kater 32-dir, çayın da sürəti 3-dür. Toplasaq, o zaman axın ilə sürət bərabərdir 35-ə. Yəni, katerin öz sürəti ilə çayın öz sürətini toplamaq lazım idi axın ilə gedişdə. Biz də baxdıq ki, V 35-ə bərabərdir. Zaman neçə veriblər? Zaman da 4-ə bərabərdir. Gedilən yolu tapanda sürət vurulmalı idi zamanı. Bax, bu şəkildə. 35-i də vuracaqsınız 4-ə. Bu deyiləmiş olacaq 140. Zamımız neçə olacaq? 140 kilometr yol getmiş olar. Bu da variantlarda qeyd edilmişdir. Bu oldu. Birinci sualımızın izahı. İndi baxaq. Növbəti sualda görə bizə nədən danışmış olur. İkinci suala baxırıq. İkinci sualda da bizə deyir ki, katerin çayın axını ilə olan sürəti 24 km/saat, axına qarşı sürəti 18 km/saatdır. Katerin öz sürəti çayın axma sürətinə neçə dəfə çoxdur? Baxın, bu məsələdə katerin axın ilə sürəti var. Həm də axına qarşı sürəti var. Burada. Axına qarşı sürəti də 18-dir. Katerin öz sürəti ilə çayın axma sürətini soruşur və bunların neçə dəfə çox olduğunu tapmaq lazımdır. Mən də məsələlərdə demişdim ki, həm axın ilə sürəti, həm axına qarşı sürəti varsa, kateri tapanda toplayıb 2-yə bölürük, çayı tapanda çıxıb 2-yə bölürük. Biz baxırıq ki, axın ilə sürət 24-dür, axına qarşı sürət isə 18-dir. Mən kateri tapanda bunları toplayıb 2-yə böləcəm. Bölürük burada 2-yə. Çayı tapanda isə çıxıb 2-yə bölmək lazımdır. 24-dən 18-i çıxıb böləcəksiniz 2-yə. Bununla da hər iki məsələmizi, yəni hər ikisini tapmış olursunuz. Həm kateri tapırsınız, həm də çayı tapmış olursunuz. 24-ün üzərinə 18 yanında 42 eləyir. 2-yə böləndə bu oldu 21. 21 katerin sürətidir. Çayın sürətini tapanda isə çıxıb 2-yə böləcəksiniz. 24-dən çıxacaqsınız 18-i, qalacaq 6. 6-nı da 2-yə böləndə bu da elədi 3. Deməli, katerin öz sürəti 21, çayın sürəti 3 oldu. Bizə isə məsələdə nə deyir? Katerin öz sürəti çayın axma sürətinə neçə dəfə çoxdur? Yəni, bu 21. Bu 3-dən neçə dəfə çoxdur? O zaman bölərsiniz. Görərsiniz ki, 7 dəfə çoxdur. Cavabımız olur D variantı. Belə, bu haqda da danışmış olduq. Bunların hamısını ödənişli dərslərimizdə izah etmişdim. Dərslərdə baxmısınız və indi bu sualları da işləmişsiniz. Burada da izahlarına baxırıq. 72 km yolu kater axın ilə 2 saata, axına qarşı 3 saata gedir. Katerin öz sürətini tapın. Bax, yenə baxırıq burada. Hər ikisini veriblər bizə. Axın ilə getməsi də var, axına qarşı da var. Bax, birinci yazaq bura, axın ilə. Axın ilə nə edib? Axın ilə 72-ni gedib cəmi 2 saata. Gəl bölə 2-yə. Görək bunun sürəti neçədir? 70-ni 2-yə böləndə 36 alacaqsınız. Bu oldu nə? Axın ilə. İndi gəlirik nədən danışmağa? Axına qarşıdan. Buraya yazırıq. Axına qarşı. Axına qarşı isə bu 72-ni 3 saata gedib. Yenə 72-ni böl 3-ə. Tapacağıq nəyi? Axına qarşı sürətini. 72-ni də 3-ə böləndə 24 aldıq. Həm axın ilə sürət var, həm də axına qarşı sürət var. Bizdən nə istəyir? Katerin öz sürətini soruşur. Bayaqki məsələdə dedik ki, katerin həm axın ilə sürəti, həm də axına qarşı sürəti varsa, kateri tapanda topla 2-yə böl, çayı tapanda çıx 2-yə böl. Bizdən də kater soruşulduğuna görə nə edəcəyik? Bunların ikisini toplayıb bölmək lazımdır 2-yə. Böləcəyik 2-yə. Bu qədər rahat. Bunları cəmləsəm, eləcək 60, 2-yə də bölsəz 30 almış olacaqsınız. Demək, nəyə bərabərdir? 30 km bölünsün saata bərabərdir. Bax, buradakı cavabımız. Bunlardan danışmış olduq. Baxaq indi növbəti məsələmizə. Videonu bəyənmək, kanala abunə olmaq bizim yadımızdan çıxmasın.
İndi baxırıq 4 nömrəliyə görə 4 nömrəli sualda bizə nədən danışır? Kater çayın axını ilə 120 km yolu 4 saata gedir. Çayın axma sürəti 3 km saat olarsa, kater 5 saata çayın axına qarşı neçə kilometr yol gedir? Yenə birinci danışdığı nədir? Axın ilədir. Bax, buraya yazırıq. Axın ilədən danışır bizə. Deyir, axın ilə 120 km yolu 4 saata gedir. Gəl bunun sürətini tapaq. O zaman 120-ni bölək 4-ə. Nəyi tapacağıq biz burada? Axın ilə sürətini tapacağıq. Bu oldu 30. Bu nə oldu? Axın ilə sürəti. Mənə isə deyir ki, çayın axma sürəti 3 km saat olursa, kater çayın axınına qarşı nə qədər gedər? Mənə isə burada nə lazımdır? Axına qarşı sürəti. Yazırıq bura, axına qarşı. Mən də nə demişdim dərsdə? Demişdim, katerin axın ilə sürəti varsa, axına qarşını tapanda çay 2 dəfə çıxmaq lazımdır. O zaman yazırıq 30 çıxılsın 3 çıxılsın 3. Çay 2 dəfə çıxmaq lazımdır. Yerdə nə qalacaq? Yerdə qalacaq 24. Bu axına qarşı sürətidir. Zaman neçə veriblər? T də veriblər 5-ə bərabərdir. Gedilən yolu tapanda sürət vurulmalıdır zamana. Bax, bu şəkildə. 24'ü vuracaqsınız 5'ə, bu deyiləcək 120 kilometr getmiş olar. Cəmimiz neçə oldu? Cəmimiz də oldu 120 kilometr yol getmiş olar. Baxda danışdıq. Baxaq növbəti məsələmizə. Görək növbəti məsələdə bizə nədən danışır. Baxırıq 5 nömrəliyə. 5 nömrəlidə də bizə deyir ki, burada. Deyir ki, motorlu qayıq çayın axını ilə 3 saata 48 km yol gedir. Çayın axma sürəti 2 km saat olursa, qayıq geri qayıdarkən həmin yola neçə saat vaxt sərf edər? Bax, birinci nə edir? Yazıb ki, T bərabərdir 3-ə, 3 saata, S bərabərdir 48. Yəni 3 saata 48 km yol gedir. Mən burada V tapanda gedilən yolu bölməliyəm zamana ki, biz nəyi tapaq buradan? Sürətini tapaq. 48-də 3-ə böləndə 16 eləmiş olduq. Bu hansı sürətidir? Axın ilə sürətidir. İndi deyir ki, geri qayıdarkən, əgər axın ilə gedibsə, geri qaydanda axına qarşı qayıdacaq. Mənə burada nə lazımdır? Axına qarşı sürəti lazımdır. Düzdür? Bu nə idi? 16 axın ilə sürətidir. Mənə isə axına qarşı sürət lazımdır. Bayaqlar dedim, axın ilədən axına qarşı qaydanda çay 2 dəfə çıxmaq lazımdır. Çayın sürətini 2 dəfə çıxırıq. 16 çıxılsın 2, çıxılsın 2. Bir dəfə 2-ni çıxırıq ki, kateri tapırıq. Bir dəfə də 2-ni çıxırıq, axına qarşı sürətini tapmaq lazımdır. Bax, bu şəkildə. Çıxdıq bunları da, yerdə qaldı 12. Bu oldu axına qarşı sürəti. Mənə deyir ki, həmin yol nə qədər idi? S elə 48 idi də, getdiyi yolu qayıdır da bu. Düzdür? V də nəyə bərabərdir? 12'ə bərabərdir. Mən burada zamanı tapanda gedilən yolu gətirib bölməliyəm sürətə. Və salam. Neçə saata qayıdacaq? 4 saata qayıtmış olar, cavabımız olacaq D variantı. Belə 5 nömrəlidən də danışdıq. Baxaq növbəti məsələmizdə görək bizə nədən danışmış olur. Baxırıq növbəti məsələ 6 nömrəliyə. Altda bizə nə deyir? Kater çayın axını ilə 5 saata 160 km, axına qarşı 4 saata 112 km yol gedir. Kater durğun suda 7 saata neçə kilometr yol gedir? Yenə katerin axını ilə, bax buraya yazırıq, axın ilə sürətindən danışırıq. Axın ilə T bərabər olub 5'ə. S bərabər olub 160'a. Mən buradan V'yi tapmalıyım. Axın ilə sürətini tapmalıyım. Sürətlə tapılanda gedilən yol bölünməlidir zamana. Bu şəkildə tapırdıq. 160'ı gətirib böləcəksiniz 5'ə, bu deyiləcək 32. Bu nə oldu? Axın ilə sürətidir. İndi gəlirik digərini oxumağa. Deyir ki, axına qarşı isə 4 saata 112 km gedir. Buraya yazırıq axına qarşı. Axına qarşı nə edir? T bərabərdir 4'ə. S bərabərdir 112'yə. Mənə nə lazımdır burada? Yeni sürət lazımdır. Axına qarşı sürət. O zaman gedilən yolu gətirib bölməliyəm zamana ki, yenə də mən burada axına qarşı sürətini tapım. 112'ni də böləndə 4'ə bu deyiləcək 28. Burada oldu 28. Biz indi nə tapdıq burada? Aldığımız V'lər nə idi? Bax, buradakı axın ilə, bu isə axına qarşıdır. Mənə isə deyir ki, kater durğun suda 7 saata neçə kilometr yol gedir. Katerin durğun sudakı sürəti deyəndə elə öz sürəti nəzərdə tutulurdu. Həm axın ilə sürət, həm də axına qarşı sürət var burada. Biz nə etməliyik? Kateri tapanda toplayıb 2'yə böləcəyik. O zaman yazırıq kater bərabərdir 32 ilə 28'i cəmləyib bölməliyik 2'yə. Axın ilə sürəti ilə axına qarşını toplayıb nə edirik? Bölürük 2'yə ki, kateri tapaq. Katerin sürəti oldu 30. 30'u tapdıq. Mənə nə deyir? Deyir ki, 7 saata nə qədər yol gedir? V bərabərdir 30'a.
T də bərabərdir 7-yə. Gedilən yolu da tapanda sürət vurulmalıdır zamana. 210 kilometr nə edə bilər? Yol gedə bilər. Cavabımız oldu D variantı. Belə, bu haqda danışmış olduq. Baxaq, növbəti məsələdə görək bizə nədən danışmış olur. Baxırıq 7 nömrəliyə. 7 də bizə nə deyir? 7 də bizə deyir ki, çay üzərində iki körpü arasındakı məsafə 360 kilometrdir. Motorlu qayığın durğun suda kütləti 27 km/saat, çayın axma sürəti 3 km/saat olarsa, iki körpü arasındakı məsafəni gedib qayıtmağa nə qədər vaxt sərf edər? Bax, yenə var. S bərabərdir 360-a gedərkən, qayıdarkən yenə S bərabərdir 360-a. Bax, getdiyi yolu qayıdacaq. Ona görə də getdiyi yolda 360-dır, qayıtdığı yolda 360-dır. Gəlirik sürətinə. Birinci nə edəcək? Axın ilə gedəcək. Axın ilə də nə edirdik? Katerlə çayı toplayırdıq. Kater 27, çay 3. Toplamalıyam. Sürət olacaq 30. Bu gedərkən. Qayıdarkən nə idi? Axına qarşı qayıdacaq da. Əgər axın ilə gedibsə, geri qaydanda axına qarşı qayıdacaq. Axına qarşı da nə edirdik? Katerdən çayı çıxırdıq. 27-dən 3-ü çıxacaqsınız, 24 olacaq. İndi gəl burada zamanı tapaq. T bərabərdir 360-ı bölməlisiniz 4-ə. Deməli, bölməliyik ki, burada, daha doğrusu 30-a bölməliyik burada. 30-a böləcəyik. Nəyi tapmış olacaq? 30-a bölək burada. 12 tapmış oluruq. Gəlirik indi burada yenə də. Zamanı tapanda 360-ı yenə bölürük 24-ə. Hər ikisində zaman tapılmalıdır. Bu şəkildə 360-da bölürük 24-də, bu deyilir 15. Deməli 12 saata gedəcək, 15 saata qayıdacaq. Bizdən nə soruşur? Gedib qayıtmağa nə qədər zaman sərf edəcək? Toplayarıq. 12 saat getmək, 15 saat qayıtmaq cəmi nə edəcək? 27 saat zaman sərf edəcək. Biz bildik ki, getdiyi yolla qayıtdığı yol bərabərdir. Hər ikisinə S360 yazdıq. Sürəti gedəndə axın ilə getdiyinə görə 27-dən 3 topladıq, 30 yazdıq. Qayıdarkən axına qarşı qayıdacaq. 27-dən 3-ü çıxıb 24 yazdıq. Sonra zaman tapdıq. 360-ı 30-a böldük. İkincisində də 360-ı 24-ə bölüb zamanlar tapdıq. Sonra cəmlədik ki, ümumilikdə nə qədər zaman sərf eləmiş olsun. Bunlardan danışdıq. Baxaq növbəti məsələmizə. Baxırıq indi buradakı məsələmizə. 8 nömrəliyə. 8 də bizə nə deyir? Durğun sudakı sürətləri 30 km/saat olan 2 kater 240 km məsafədə çay boyunca eyni zamanda qarşı-qarşıya hərəkətə başladılar. Çayın axma sürəti 3 km/saat olursa, katerlər neçə saatdan sonra görüşmüş olacaqlar. Bax, durğun sudakı sürətlərin hər ikisi 30-dur. Və buradan tutaq ki, bax, bu məsafəni gəlmək istəyirlər. Buradakı məsafədə 240 kilometrdir. İndi bunun da sürəti 30-dur. V bərabərdə 30 veriblər. Bunun da sürətini V bərabərdə 30 veriblər. Amma düşünək ki, əgər bunlar qarşı-qarşıya gəlirlərsə, biri mütləq axın ilə getməlidir, biri axına qarşı getməlidir. Yəni, hər ikisi axınla ilə getsə, eyni istiqamətli olar. Qarşı-qarşıya gəlirlərsə, biri çayın axın istiqamətinə gedəcək, biri axına əksinə gələcək. Onun üçün də nə olmalıdır? Birində mütləq çayla, bu çayın sürəti ilə toplanmalıdır, birində çıxılmalıdır. O zaman nə edirik? Bax, axın ilə gedəni bunu götürsək, bax, buradan gedəni, axın ilə gedən budursa, 30 üstə də çayın 3-ü gəlməli. Çünki axın ilə gedir. Axın ilə kater ilə çay toplanır. Bunun sürəti artıq nəyə çevriləcək? V bərabərdir çevriləcək 33-ə. 30 özünün 3 də çayın. Bəs yaxşı, bu axına qarşı nə edəcək? Axına qarşı gedəndə katerdən çay çıxırıq. 30 özünün 3 də çayın çıxmalıyıq. Bunun sürəti neçə olacaq? Bunun sürəti olacaq. Artıq V bərabərdir 27-yə. Bunu bildik. Qarşı-qarşıya nə edirdik? Sürətlər toplanırdı. Çünki baxın, qarşı-qarşıya gəlirlər. Sürətlər toplanmalıdır mütləq şəkildə. 33-ün də üzərinə 27-ni gələndə qarşı-qarşıya sürətlər cəmi olacaq 60-a bərabər. Bəs yol nə qədərdir? Yolda 240 kilometrdir. T nəyə bərabərdir o zaman? Gedilən yolu bölməlisiniz sürətə. Bu deyiləcək 4. Katerlər neçə saatdan sonra görüşərlər? 4-ə bərabər eləmiş oluruq. Bax burada. Bu belə, bunu digər variantda sadə şəkildə necə əldə edə bilərsiniz? Hər ikisində 30-dur deyə dəyişməyəcək. Yəni birincidə artıracaqsınız, ikincisindən azaldacaqsınız. Siz elə 30 ilə 30-u da toplayaraq əldə edə bilərsiniz. Yəni düşünün ki, bax, hər ikisində 30 idi sürətləri. Buna 3 verirsən, çünki axın ilə gedir. 33 olur. Bu isə nə edir? Axına qarşı gedir deyə 3 çıxırsan 27 qalır. Yenə cəmləri 60 eləmiş olur. Sadəcə biz başa düşək ki, niyə birində çıxırıq, niyə birində toplayırıq. Onun üçün geniş şəkildə izah elədim ki, hamısını dənə-dənə başa düşək ki, yəni niyə topladıq, niyə çıxdıq. Belə, bu haqda danışdıq. Baxaq növbəti məsələmizə. Baxırıq 9-cuya.
9 da bizə nə deyir? İki körpü arasındakı məsafə 180 kilometrdir. Kater bu məsafəni çay boyunca gedib qayıtmağa 25 saat vaxt sərf edir. Katerin axına qarşı sürəti 12 km/saat olarsa, axın istiqamətdəki sürətini tap. İndi mən baxıram, bayaqki məsələmizdə danışdıq. Dedi ki, getdiyi yolla qayıtdığı yol dəyişmir. Yəni bax, gedəndə də S bərabər olub 180-ə, qayıdarkən də S bərabər olub 180-ə. Yol dəyişmir də, getdiyi yolu qayıdır. Deməli, birində axın ilə getməlidir. Mütləq birində axına qarşı gəlməlidir. Yəni, bir dəfə çayın axdığı istiqamətdə gedəcək. Geri qaydanda mütləq axına qarşı qayıtmış olacaq. Burada birincisinə axına qarşı deyirsən, burada V bərabər olub neçəyə? V bərabər olub. Deyir ki, katerin axına qarşı sürəti 12-dir. Burada 12-dir. Mən buradan T-yi tapa bilərəm. Gedilən yolu bölək 12-yə. Bu nəyə bərabər olacaq? 15-ə. Ümumi zaman nə qədər zaman sərf eləmişdi? 25 saat. Bu 25 saatın 15'ini axına qarşı gedibsə, axın ilənin zamanı nə qədər qaldı? 25-dən ümumi zamandan. Axına qarşı zamanı çıxarsınız. 15'i çıxsaz qalacaq yerdə nə? 10 saat. Baxıram ki, axın ilədə də həm S var, həm də T var. Burada V tapanda yenə gedilən yolu bölməlisiniz zamana. Burada sürət bu şəkildə tapılırdı. Gedilən yol zamana bölünürdü. Elədir 18 saat. Bizdən nə soruşur? Deməli, daha doğrusu sürəti birdən soruşmuş olur. Burada V bərabərdir yaz. Bizdən nə istəyir burada? Bizə də deyir ki, sürətini tapmaq lazımdır. Sürəti də neçə tapdıq? 18 tapmış olduq. S 180, zamanı da 10'dur. Sürət tapılanda 180'də böldük ona, cavabı neçə tapdıq? 18 tapmış olduq. Cavabımız hansı oldu? D variantı bizim doğru cavabımızdır. Getdiyi yolla qayıtdığı yol dəyişmir. Bax, biz bunu başa düşək. Gedəndə də 180 gedir, qayıdanda da 180 gedir. Birincidə sürət veriblər. Axın ilə də, tutaq ki, burada deyə yazmışıq ki, bu axına qarşıdır. Belə yaza bilərik. Burada da axın ilə. Burada da axın ilə gedir. Axına qarşı zamanı da, demək, sürətini də veriblər. 180'i böldük 12. Zamanı tapdıq 15. Ümumi zaman olan 25'dən 15'i çıxdıq. 10 saat qaldı axın ilənin payına. Yolda 180'də 180'i bölün ona, sürəti tapın 18. Belə, bu haqda danışmış olduq. Baxaq növbəti məsələmizdə görək bizə nədən danışır. 10 nömrəlidə. Qayıq iki körpü arasındakı məsafəni çayın axınına qarşı 6 saata getdi. Qayığın durğun sürət sürəti 10 km/saat. Çayın axma sürəti isə 2 km/saat olarsa körpülər arasındakı məsafəni tapın. Bax, neyini? İki körpü arasındakı məsafəni çayın axınına qarşı 6 saata getdi. Qayığın durğun sürəti 10 km/saat. Çayın axma sürətini də veriblər bizə. Biz də bilirik ki, axın ilə deyəndə toplamaq lazımdır. Katerlə çayı axına qarşı da çıxmaq lazımdır. Mənə isə ikinci cümlədə nə deyir? Deyir ki, qayığın durğun sürəti, yəni V bərabərdir, özünə V bərabərdir 10'a, çay nəyə bərabərdir? Çay da bərabərdir 2'yə. Hər ikisini veriblər. Neyi eləmək lazımdır? Toplamaq lazımdır. İlk əvvəl axın ilə toplamaq lazımdır. Axına qarşı da çıxmaq lazımdır. Axın ilə deyəndə toplamaq lazımdır. Axına qarşı deyəndə burası olaraq bir dənə çıxma yazıb tapmaq lazımdır. İndi gəlirik oxumağa. Bizə birinci cümlədə nə deyir? Qayıq iki körpü arasındakı məsafəni axına qarşı deyir. Axına qarşı da nə etmək lazımdır? Mütləq bax, bu araya bir dənə çıxmaq lazımdır. Bax, bunları çıxmaq lazımdır. V nəyə bərabər olacaq? V bərabər olacaq 8'ə. Bu nədir? Bu V'dir, sürətdir. Bəs zaman nə qədərdir? T də bərabərdir 6'ya. O zaman gedilən yolu tapanda sürət vurulmalıdır zamanı. Neçə oldu? 48'ə bərabər oldu. Cavabımız da oldu A variantı. Deməli, körpülər arasındakı məsafə nə qədərdir? 48'ə bərabərdir. Bu şəkildə danışdıq. Yəni, bunları bir dənə qarışdırmayaq ki, axın ilə də toplayırıq katerlə çay və yaxud da ki, teploxodla biz də artıq öyrəşmişik. Teploxoda da, motorlu qayığa da kater demək. Çünki bu məsələlər biz kater məsələləri deyə öyrənirik. Amma bunları qarışdırmayaq. Axın ilə də toplayırıq. Axına qarşı da çıxmaq lazımdır. Baxdıq 11 nömrəli məsələmizə. 11'də nə deyir? Motorlu qayıq durğun suda 5 saata 65 km yol gedir. Bu qayıq axma sürəti 3 km/saat olan çayda 5 saata axın istiqamətində neçə kilometr yol gedir? Gəlin məsələnin birinci hissəsini əldə edək. Birincidə bax, bizə veriblər. T bərabərdir 5'ə, S bərabərdir 65'ə. Mən burada nə tapmalıyım? Sürət tapmalıyım. Sürəti tapanda gedilən yolu bölmək lazımdır zamana. Bu elədir 13. 13 nədir? Hansı istiqamətə getmişdi? Deyir ki, durğun suda nə idi? Elə katerin öz sürətini götürürdük. Nə toplamırdıq, nə də çıxmırdıq. 13 deməli nədir? 13 elə bu katerin və yaxud da motorlu qayığın elə öz sürətidir.
Çünki deyir ki, durğun suda gedib. Durğun suda da nə toplamırdıq, nə çıxmırdıq. Bu oldu nə? Motorlu qayığın öz sürəti. İndi ikinci cümlədə nə deyir? Gəlirik məsələmizin ikinci hissəsinə. Bu qayıq axma sürəti 3 km saat olan çayda. İndi artıq burada V bərabərdir 13-ə. Çay da bərabərdir neçəyə? Çay da bərabərdir 3-ə. Yəni bu motorlu qayığın sürəti, bu da çayın sürəti. İndi mənə deyir ki, bu qayıq axma sürəti 3 km olan çayda 5 saata axın istiqamətində. Axın istiqamətində deyəndə bunları toplamalıyam. V nəyə bərabərdir? 16-ya. T neçə veriblər? 5 veriblər. Nə qədər yol gedər? Gedilən yolda tapanda mütləq şəkildə sürət vurulmalı idi zamana. Bu deyiləcək 80 km yol getmiş olar. Bax belə. Bu vaxtda da danışdıq. Baxaq növbəti məsələmizə. Bunları təmizləyək buradan. Baxaq növbəti məsələmizdə görək bizə nədən danışır. 12 nömrəlidir. 12-də bizə nə deyir? 12-də də bizə deyir ki, motorlu qayıq sala çatmaq istəyir. Salın sürəti 3 km saat, qayığın sürəti 10 km saatdır. İndi onlar arasındakı məsafə 35 km-dir. 3 saatdan sonra onlar arasındakı məsafə neçə kilometr olmuş olacaq? Motorlu qayıq sala çatmaq istəyirsə, demək sal qabaqda gedir. Düzdür? Bax, tutaq ki, bax, 2 nöqtə var. Biri bax, biri buradan hərəkət eləyir, biri də bax, buradan hərəkət eləyir. Buna sal yazsaq, buna da nə yazmış olacaq? Motorlu qayıq. Buna da qayığı yazaq. Bu da olsun qayıq. Niyedir? Eyni istiqamətli hərəkətdir. Arada nə qədər məsafə var? Deyir ki, onlar arasındakı məsafə 35 kilometrdir. Bax, buraya yazırıq 35 kilometr. İndi bizə nə deyir? Deyir ki, motorlu qayıq sala çatmaq istəyir. Salın sürəti 3 km saatdır. Biz də demişdik ki, salın sürəti ilə çayın sürətidir. Çünki salı hərəkət elətdirən çaydır. Deməli, salın sürəti 3-dürsə, elə çayın sürəti 3-dür. Qayığın sürəti isə 10 km saatdır. Bax indi. Salın hərəkəti varsa, bilək ki, ancaq axın ilə gedəcək. Qayıq da buna çatmaq istəyirsə, mütləq axın ilə getməlidir. Mütləq şəkildə axın ilə getməlidir. 10 özünün sürəti, 3 də çayın sürəti. Bunun axın ilə sürəti olacaq neçə? 13. Çünki axın ilə gedir. İndi nəyə çevrildi? Bu eyni istiqamətli sürət məsələsinə çevrilmiş olur. Eyni istiqamətli sürət məsələsində nə etmək lazımdır? Sürətlərinin fərqini tapırdıq. Eləyirdi 10. Yəni 13-dən 3-ə çıxmaq lazımdır. Sonra indi bizə nə deyir bu məsələdə? Deyir ki, 3 saatdan sonra, yəni 1 saata 10 yaranırsa, 3 saata nə qədər yaranacaq? 3 ona vuracaqsınız, eləyəcək 30. Amma arada axı 35 məsafə var idi. Bunlar 30-un getdilər. Nə qədərsin qaldı? 35-dən çıxacaqsınız. 30-u yerdə qalacaq 5. Deməli, bunlar arasındakı məsafə nə qədər qalacaq? 5 qalmış olacaq. Bax, xülasəsinə bir də baxırıq. Arada qalan məsafə 35-dir. Salın sürəti 3-dür. Salın sürəti ilə çayın sürətidir. Sal deməli 3 ilə hərəkət eləyir. Qayıq da bunun arxası ilə gedirsə, nə etməlidir? Axın ilə getməlidir. 10 özünün 3 çayın topladıq elədir 13. Qayığın sürəti 3 də salın sürəti. Eyni istiqamətdə sürətlər fərqini tapırdıq. 13-dən 3-ə çıxdıq. 10 qaldı. 1 saata deməli 10 gedir. Bəs 3 saata nə qədər gedəcək? 3 ona vuracaqsınız. 30. Amma arada 35 dəxi. 30-un çıxarıq, yerdə qalar 5-i. Cavab olacaq 5 kilometrlik məsafə qalmış olacaqlar arasında. Baxırıq növbəti məsələmizdə görək 13 nömrəlidə bizə nədən danışır. 13-də dedik ki, cəmi 26 km saat sürətə 2 saat göldə. Sonra isə axma sürəti 2 km olan çayda axın istiqamətində 3 saat yol getdi. Cəmi neçə kilometr yol getmiş oldu. Bax, 2 istiqamətdə gedib. Bir göldə var hərəkəti. Bir də axın ilə gedib. Burada yazırıq axın ilə. Göldə elə öz sürətlərini götürürdük. Heç nə toplamırdıq, nə də çıxmırdıq. Cəmi hansı sürətlə gedib göldə? V bərabərdir 26 sürətlə gedib. Neçə saat gedib? T bərabərdir 2 saat gedib. Bu nə qədər yol gedər? O zaman 26-nı vurarsınız 2-yə bərabərdir 52 getdi. Bu oldu göldə. İndi gəldi axın ilə. Sonra isə axma sürəti 2 km saat olan çayda axın istiqamətində 3 saat getdi. Çayın axma sürəti 2, bunun da sürəti 26. Axın ilə də toplamaq lazımdır. Düzdür? Çünki deyir ki, axın istiqamətində. 26 ilə 2 toplayırsan, V bərabərdir 28-ə. Topladıq. Deməli, saatı neçə veriblər? Zaman da bərabərdir 3-ə. T də bərabərdir 3-ə. Gedilən yolu tapanda mütləq sürəti vurmaq lazımdır zamana ki, bunun getdiyi yolu tapaq. 28-də 3-ə vuranda 84 elədi. Bizdən nə soruşur? Cəmi neçə kilometr yol getmişdir? 84 burada, 52 də burada. Mütləq şəkildə bunları toplamaq lazımdır.
52'nin də üzərinə gəlirik 84-ə. Bu deyilir 136 kilometr məsafə gedər. Cavab variantı da B-də verilmişdir. Belə bu haqda danışmış olduq. Baxaq növbəti məsələmizdə görək bizə nədən danışır. 14 nömrədən danışırıq. 14-də də bizə deyir ki, aralarındakı məsafə çay boyunca 760 kilometr olan iki limandan eyni vaxtda qarşı-qarşı iki kater hərəkətə başladı. Katerlərin öz sürətləri bərabərdir. Axın ilə gedən kater 8 saata 168 km, axın əksinə gedən isə 9 saata 171 km yol gedir. Katerlər neçə saatdan sonra görüşəcəklər? Bax, yenə axın ilədən danışaq burada. Burada axın ilə, burada isə axına qarışdırmayaq. Hər ikisini ayrı yazaq ki, başa düşək. İndi nə deyir? Axın ilə gedən katerin T bərabərdir 8-ə, S-i bərabərdir 168-ə. Bunu yazdıq. Axın əksinə gedən, yəni axına qarşı gedən isə S bərabərdir 171-ə, T də bərabərdir 9-a. İndi hər birisinin sürətini tapaq. Bu V bərabərdir. Biz nə etməliyik? 168-i mütləq şəkildə bölməliyik 8-ə. Sürət tapılanda 168-i bölməliyik 8-ə. 168-də 8-ə böləndə 21 elədi. İndi gəlir burada yenə də V tapanda getdiyi yolu bölməliyik zamana ki, görək bunun sürəti nəyə bərabərdir? 171-i də böləndə 9-a, bu da elədi 19. Bu axın ilə gedən, bu isə axına qarşı gedənin sürəti. Bunlar hansı istiqamətdə hərəkət edirlər? Qarşı-qarşıya hərəkət edirlər. Düzdür? Qarşı-qarşıda nə etmək lazımdır? Sürətləri toplamaq lazımdır. V nəyə bərabərdir? 21 ilə 19-un cəminə, yəni 40. 40 hardan gəldi? 21 ilə 19 topladıq. Niyə topladıq? Çünki qarşı-qarşı hərəkət edirlər. Yol nə qədərdir? Yolda S bərabərdir 760 kilometrə. O zaman zaman nəyə bərabərdir? Mütləq şəkildə gedilən yolu, yəni getdikləri yolu 760-dır, bölmək lazımdır 40-a. 760-ı bölürük 40-a. Bərabər olur 19-a. Demək nə olacaq? 19 saatdan sonra bunlar görüşə bilərlər. Cavabımız oldu E variantı. Belə bu haqda danışmış olduq. Baxırıq növbəti məsələmizə. Görə növbəti məsələdə bizə nədən danışır? 15 nömrəlidə. İndi baxırıq 15-ə. 15-də də bizə deyir ki, motorlu qayıq çay ilə yuxarı 96 km, çay ilə aşağı 240 km yol getdi. Qayığın öz sürəti 20 km/saat, çayın sürəti isə bundan 5 dəfə kiçikdir. Qayıq bütün yola neçə saat vaxt sərf etmişdir? Bax, yenə baxırıq ki, diqqət eləməli məsələ. Deyir ki, motorlu qayıq deməli, qayıq çayı ilə yuxarı 96 km, çay ilə aşağı 240 km gedib. Yəni, birində axın ilə gedib, birində axına qarşı gəlmişdir. Bunu bu şəkildə deyək. Buraya yazırıq. Axın ilə, çünki buradadır ki, deməli, motorlu qayıq çay ilə yuxarı. Yuxarı gedibsə, deməli, nə edəcək? Axına qarşı gedəcək. Burada yazırıq. Axına qarşı. Axına qarşı S nəyə bərabərdir? 96-ya. Axın ilə isə aşağı getməlidir. Çay ilə aşağı. Çay axışır, axıb yersə o istiqamətə getməlidir. Axın ilə isə S bərabərdir 240-a. Yolları tapdıq. İndi gəlirik sürətlərinə. Qayığın öz sürəti 20 km/saat, çay isə bundan 5 dəfə kiçikdir. Axın ilə də katerlə və yaxud da ki, motorlu qayıqla fərqi yoxdur. İstəyənə su nəqliyyat vasitəsi olsun. Niyə eləmək lazım idi? Toplamaq lazım idi. İndi baxırıq ki, 20 öz sürəti, çay isə bundan 5 dəfə nədir? Kiçikdir. Bax, yazıram bura. Qayıq nəyə bərabərdir? 20-yə. Çay isə nəyə bərabərdir? Çay isə bundan 5 dəfə kiçikdirsə, 20-ni 5-ə bölürsən, 4 alırsan. Hər ikisini yazdıq bura. İndi axın ilə deyəndə bunların ikisini toplayıb gətirib yazacaqsan. V bərabərdir 24-ə. Axına qarşı deyəndə isə V bərabər olacaq. 20-dən 4 çıxacaqsan 16-ya. Bir dəfə toplayıb yazırıq, bir dəfə çıxıb yazmaq lazımdır. İndi hər ikisində zamanı tapmaq lazımdır. Bu qədər rahat. 240-ı 24-ə böləndə 24 eləmiş olacaq burada. Bu birisində isə nə eləmək lazımdır? Burada isə bölmək lazımdır. Yəni yenə də 96-nı bölmək lazımdır 16-ya. 96-nı da böləndə 16-ya, bu da eləyəcək 6. Bəs bizdən nə soruşur burada? Deyir ki, qayıq bütün yola nə qədər vaxt sərf etmişdir? Bizdən nə soruşur burada? Deyir ki, qayıq bütün yola nə qədər vaxt sərf etmişdir? Burada sadəcə 24 yox, 10 yazılmalıdır. 24-ü. Demək 240 24-ə böləndə 10 eləmiş olur. 10 axın ilə, 6 isə axına qarşı. Toplayanda 10 üstə 6 bərabər olur 16-ya. Cavabımız olur neçə? Cavabımız olur B variantı. Bax belə, bu haqda danışmış olduq. Baxaq növbəti məsələmizə görə. Növbəti məsələmizdə bizə nədən danışır burada? Baxdıq 16 nömrəli məsələmizə.
16 nömrəlidə də bizə deyir ki, çay boyunca iki körpü arasındakı məsafə 60 kilometrdir. Bu iki körpüdən eyni zamanda sal və durğun sudakı sürəti 15 km saat olan qayıq yola düşdü. Neçə saatdan sonra qayıq sala çatar? Bax, çay boyunda da iki körpünü veriblər bizə. Tutaq ki, bunlar bu şəkildə veriblər. Arada məsafə 60-dır. Bax, buradan bura qədər məsafəni 60 veriblər. 60 kilometrdir. Bu iki körpüdən eyni zamanda sal və durğun sudakı sürəti 15 km saat olan qayıq yola düşdü. Neçə saatdan sonra qayıq sala çatar? Bax, qayıqda mən salın sürətini bilmirəm. X desəm, sal hansı istiqamətdə gedəcək? Sal mütləq axın ilə getməlidir. Düzdür? Bu axın ilə gedirsə, bunun da arxasından öz sürəti 15 olan qayıq əgər bunun arxasına yola düşübsə, mütləq axın ilə gedəcək. Axın ilə də bunlar ikisi toplanmalıdır. Çay x demişəm, bax buraya yazıram. Deməli, qayıq yola düşüb. Bax, qayığa yazıram 15, çayı yazıram yenə x. Axın ilə də nə etmək lazımdır? Bunların ikisini toplamaq lazımdır da 15 üstəgələ x yazdım. Çay da x-dir, çünki salın hərəkəti elə çayın hərəkəti, yəni çayın sürətinə bərabərdir. İndi nədir bu? İndi bunlar eyni istiqamətli sürət məsələsinə çevrildi də. Düzdür? Birinin digərinə çatması məsələsində sürətlər fərqini tapırdıq. 15 üstəgələ x-dən x-i çıxanda biri mənfidir, biri müsbətdir, getdi 15 qaldı. 60'ı bölürük 15'e bərabərdir 4. Demək, neçə saatdan sonra çatar? 4 saatdan sonra çatar. Bax, yenə deyirəm. Arada məsafə 60'dır. Əgər salın sürəti varsa, bu çayın sürətidir. Çünki salı hərəkət elətdirən çaydır. Çay bilmirəm, x dedimsə, deməli salın sürəti x-dir. Düzdür, yazdıq o. İndi bunun arxasıca yola düşən kater olsun, teplaxot olsun, motorlu qayıq olsun, nə düşürsə bunun arxasıca bu mütləq axın ilə getməlidir. Çünki sal ancaq axın ilə hərəkət edə bilər. Axına qarşı gedə bilməz. Bunu hərəkət elətdirən çaydır. Deməli, axın ilə gedirsə, bunların sürəti toplanmalıdır da. Çayla qayığın sürəti toplanmalıdır. 15 ilə x oldu. Eyni istiqamətlə də sürətlər fərqini tapırıq. 15 ilə x bu qayığın, x da çayın. Çıxmalıyıq bunları bir-birindən. Yerdə qaldı 15. Arada qalan məsafəni gətirib bu sürətlər fərqini bölürük. Görürük ki, 4 saatdan sonra gəlib buna çatmış olar. Bundan danışdıq. Baxırıq növbəti məsələmizə. Baxırıq 17-yə. 17-də bizə nə deyir? Kater çayın axırına qarşı 6 saata 198 km yol getdi. Katerin sürəti çayın sürətindən 12 dəfə çox olarsa, katerin sürətini tapın. Yenə bizim T'miz bərabərdir 6-ya. S-miz bərabərdir 198'ə. Mən buradan sürəti tapmalıyam. Sürət də tapılanda nə edirik? Gedilən yolu 198'i zamana bölmək lazımdır. 198'də böləndə 6'yı eləyəcək 33. Bu hansı sürətidir? Hansı istiqamətə getmişdi? Deyir ki, axına qarşı getmişdi. Axına qarşı da nə idi? Sürətlər çıxılmalıydı. Bu olsun kater, bu olsun çay. Deyir ki, katerin sürəti çayın axma sürətindən 12 dəfə çoxdur. Buna x desən, buna 12x deyəcəksən. Və çıxıb 33'ə bərabər eləyərik. Çünki sürətlər fərqi 33'dür. Axına qarşıda bunlar çıxıblar da. Qalır burada 11x bərabərdir 33'ə, x də bərabərdir 3'ə. Biz x-i tapdıq. Bizdən nə istəyir? Katerin öz sürətini tapın. Biz də katerin sürətinə 12x demişdik. X-də 3 tapmışıq axı. 12'ni də vurarıq 3'ə. Bu deyiləyər 36. Deməli, katerin sürəti nəyə bərabərdir? 36'ya bərabərdir. Belə, bu haqda danışmış olduq. Baxaq növbəti məsələmizdə görək bizə nədən danışır. Baxırıq 18 nömrəli məsələmizə. 18'də nə deyir bizə? Deyir ki, katerin sürəti çayın axma sürətindən 13 dəfə çoxdur. Kater çayın axına qarşı 5 saata 180 km yol gedir. Katerin sürətini tapın. Yenə bayaqki məsələmizdəki kimidir. Bax, T bərabərdir 5'ə. S bərabərdir 180'ə. Mən burada V tapmalıyam. Gedilən yolu bölməliyəm zamana burada. Bu şəkildə tapırdıq. 180'i böləndə 5'ə bu eləyəcək 36. Hansı istiqamətdə axına qarşı gedib? Axına qarşı da kater çıxısın çayıdır. Mənə deyir ki, katerin sürəti çayın axma sürətindən 13 dəfə çoxdur. Kater, çay. Buna x desəm, buna 13x deyəcəm. Yenə burada çıxıb 36'ya bərabər eləyəcəm. Niyə? Çünki axına qarşı gedib, axına qarşı da çıxmaq lazımdır. Katerdən çayı çıxırıq. Qalır 12x bərabərdir 36'ya, x də bərabərdir 3'ə. Bizdən nə soruşur? Bizdən isə katerin öz sürətini soruşur. Katerin öz sürətinə 13x demişdik. 13'ü də vururuq 3'ə. Bu deyiləyir 39. Cavab olur necə? 39'a bərabərdir. Belə, bu haqda danışmış olduq. Baxaq növbəti məsələmizdə 19'da görək bizə nədən danışır.
Baxırıq indi buradakında 19-da. Çayda iki körpü arasındakı məsafə 8 kilometrdir. Kater bu məsafəni axın ilə 15 dəqiqəyə, axına qarşı 20 dəqiqə gedir. Katerin öz sürətini tapın. Bax, yenə baxırıq ki, S bərabərdir 8-ə. Bəs V-nə veriblər? 15 dəqiqə veriblər. Düzdür? Mən 15 dəqiqəni çevirim saata. Müəllim, dəqiqədən saata çevirəndə nə edirdik? 60-a bölürdük. Saatdan dəqiqəyə vur 60-a, dəqiqədən saata böl 60-a. Belə demişdik də, yəni böyükdən kiçiyə çevirəndə vururuq, kiçikdən böyüyə çevirəndə bölürük. Mən də tez 15-i bölərəm 60-a. Saata çevirirəm, onun üçün 60-a böldük. Bunlar da 15-ə ixtisara gedər, 4də 1 qalar. Mən burada nəyi tapmalıyım? T'yi tapanda 8-i bölməliyəm 4də 1-ə. Ədədi kəsrə böləndə, ədəd yerində qalır, kəsr tərsinə dəyişir. 4 olur, bu da elədi 32. Bu oldu axın ilə sürəti. İndi gəldi yaxına qarşı. Axına qarşı yenə yol dəyişmirdi. Getdiyi yolu qaydırdı. 8 yerindədir. Bəs V nəyə bərabərdir? 20 dəqiqə veriblər. Mən də bu 20 dəqiqəni tez çevirim saata. 20 deməli dəqiqədən saata çevirəndə 20-ni 60-a bölmək lazımdır. İndi sual yarana bilər ki, niyə 60-a bölürük? Dəqiqədən saata çeviririk. Dəqiqədən saata çevirəndə nə edirik? 60-a bölürük. O işi görürəm də burada. Bu da elədir 3də 1. İndi mən burada T tapanda gedilən yolu bölməliyəm zamanı. Yenə 8 yerində qalır. 3də 1 yerini dəyişirlər. 3 qalır burada. 8 üçün 24. Biz nə tapdıq? 32 axın ilə 24 axına qarşı. Məndən nə soruşur? Katerin öz sürətini soruşur. Həm axına qarşı, həm də axın ilə sürət varsa, kateri tapanda topla 2-yə böl, çayı tapanda çıx 2-yə böl. O zaman biz də 32 ilə bu 24-ü toplayıb bölməliyik 2-yə. Bu qədər rahat. 32-nin üzərinə 24-ü gələndə 56 böləndə 2 28 eləmiş oldu. Cavabımız neçə oldu? 28-ə bərabərdir. Belə bu haqda da danışmış olduq. Yəqin ki, bu məsələdə sizin üçün aydın olmuş oldu. İndi baxaq 20-ci məsələmizə görə 20 nömrəli məsələdə bizə nədən danışır? Deyir ki, çay boyunca iki körpüdən sal və durğun su sürəti 18 km olan kater qarşı-qarşı hərəkətə başladılar. Körpülər arasındakı məsafə 90 km-dir. Ondan neçə saatdan sonra görüşəcəklər. Yenə bax, burada qarşı-qarşı hərəkət edirlər. Sal və durğun su 18 km olan kater. Bax, buraya yazıram kater, buraya yazıram çay. Kater bərabərdir 18-ə, çay bərabərdir x-ə. Bilmirəm də çayın sürətini x dedim. Arada da nə qədər məsafə var? Deyir ki, aradakı körpülər arasındakı məsafə 90-dır. Yəni bax, buradan buraya qədər məsafə 90-dır. Sal hərəkət edirsə, bu çayın sürəti ilə hərəkət eləməlidir. Mütləq şəkildə. Deməli, sal qabaqda gedir. Bunu v bərabərdir x-a. Çünki çayı nə yazmısan? X yazmısan. X götürmüş. İndi salın hərəkəti varsa, sal hansı istiqamətdə gedir? Axın ilə gedir. Deməli, bunun arxasından gələn kater olsun, nə olur olsun, axın ilə getməlidir. Axın ilə dedi. Bunlar ikisi toplanmalıdır. Oldu 18 gələ x. İndi bu da buradan hərəkət edir. Bunlar nəyə çevrildi? Eyni istiqaməti sürət məsələsinə çevrildi. Eyni istiqamətdə sürətlər fərqi tapılır. Yəni bax bundan, bax buradakını çıxırıq. Çıxanda nə olacaq? Bax yazırıq. 18 plus x. Katerin sürəti, x isə nə idi? Salın sürəti. Çıxsam, biri mənfi, biri müsbət getdi. 18 arada qalan sürət, deməli bu məsafəni də sürətlər fərqinə bölürük. 90-ı da bölməliyik 18-ə. Və salam. Bu qədər rahat şəkildə məsələni həll edib cavabı 5 tapmış oluruq. Belə, bu da oldu kater məsələləri haqqında. Birinci sınağımız, ikinci sınağımız da hazırdır. Qruplara göndərmişəm. İşləyin. İnşallah sertifikasiya dəstək 11-in də izahını qruplara göndərəcəm. Sınav işləyərsiniz, səhvinizi düzünüzü də həmin izaha baxaraq bilmiş olarsınız. Videonu bəyənmək, kanala abunə olmaq yadınızdan çıxmaz.